Ukrayna Prezidenti Vladimir Zelenski suiqəst səhətinin qarşısı alınıb. Unikal xəbər verir ki, Ukraynanın hərbəçi səşvət xidmətinin əməkdaşları Uşqorod şəhərində Rusiyanın Federal Təhlükəsizlik Xidməti Agentinin başçılıq etdiyi Çəşvət Diversiya qrupunun üzvlərini saxlayıblar. Qeyd edilir ki, 25 nəfərlik qruplaşmanı Federal Təhlükəsizlik Xidmətinin agenti yaradıb. Onlar silahla və nəqliyyat vasitəsilə təhdid edilib. Qrup üzvləri Ukrayna prezidentinə sui-qəsd etməyi, Kiyevdə və Ukraynanın digər vilayətlərində təxribat törətməyi planlaşdırıblar.